Dövlət neft şirkətinin nümayəndəyəti Çində səfərdə olub. Çin Neft Universitetinin rektoru Wu Xiaolin ilə görüşdə ölkələrimiz arasında qarşılıqlı etimada və dostluğa əsaslanan münasibətlərin müxtəlif istiqamətlərdə, o cümlədən elm və təhsil sahələrində uğurla inkişaf etdiyi vurğulanıb. Həmçinin Bakı Ali Neft Məktəbi və Çin Neft Universiteti arasında əməkdaşlığa dair müzakirələr aparılıb. Bu xüsusda bərpa olunan enerji və süni intellekt sahələrində birgə fəaliyyətə böyük dəyər verildiyi qeyd edilib. Sonra Bakı Ali Neft Məktəbi ilə Çin Neft Universiteti arasında əməkdaşlıq haqqında müqavilə imzalanıb. Ümumili lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə Çin Neft Universitetində sərgidə açılıb. Mərasimdə çıxış edənlər Ulu Öndərin müəyyənləşdirdiyi enerji strategiyasının ölkəmizin hər tərəfli inkişafındakı mühüm rolundan, onun Azərbaycan neftçilərinə qayğısından danışıblar. Səfər çərçivəsində nümayəndəyəti Huawei şirkətinin Pekin sərgi mərkəzi ilə tanış olub və şirkətin rəhbər heyəti ilə görüş keçirib.